Deyən bala, mən də eyni rol oynayım. Acı olar. Ay Ayfer. Sən niyə də fikirli fikirli oturmusan? Heç nə, nə qədər pul verdim bunlara Aynur? 50 manatım var idi, 5 manat qaytardım. İndi fikirləşirəm ki, sən indi nə qədər biz göndərməliyik? Əlbəttə. Yo, nə qədər göndərməliyik? Adama nə qədər düşür zarafat? 15 manat düşür də 50 manatdan çıxıb. Hə. Fikirləşirəm ki, görüm, mən nə vaxt sizdən pul almışam, siz mənim pulumu qaytarmamısınız Mənim əvəz deyə. yadımdan da sən bir dəfə 10 manat vermişdim, qaytarmadın. Sonra dedin atacağam. Quran haqqı. Oyda. Heç- Heç yazdım. Demişdim Quran andası. Mənim yadımdadır. Mən deyirəm ki, Aynur, mən deyirəm ki, Görsən, mənim görəsən, yo mən deyirəm ki, görəsən siz sizə nə vaxt pul xərcləmişəm, ondan sənin əvəz-əvəz olum. İndi Fikirləş gör yadıma düşür amma hələ mənim amma yadımda da 10 manatım burada. Dayan, dürümüm əlimdə qaldı. Heç əlində qalmaz axşamını yeyir. dostlar, sizin də belə Özə dedi xəsis ki, özə dedi ki, rəfiqələriniz özü var. Dedi Sizin də at kartımı indi atıram, at kartımı. sizin də belə xəsis rəfiqələriniz varsa, aşağıdan zəhmət olmasa adlarını taq eləyin.